Vsyo, hər şey tamamdır. Sən otaqdan günəşin qabağına tut. Günəş işıqları düşməsin çəkim tərəfə. Sən o kameranı binanın sol tərəfinə ayarla. Sən get oxuyar aktyoru gətir. Hə, yönətmənim, gəldim, məni çağırdınız. Hə, gəldin. Sən bilirsən biz super qəhrəman temalı zat bir film çəkirik axı. Hə, çəkirik. Hə, sən indi bir dənə binadan tullanasan. Hə, tullanım da. Bura niyə çağırdın? Gedək yaşıl ekran studiomuza da. Yo, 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 yaşıl ekran zat yox. Gerçəkçi olsun deyə həqiqdən binadan tullanasan. Bax bu binadan tullanasan. Məcələnsiz yönətmənim, mən oradan həqiqdən tullansam 300 dənə sümüyüm qırılar, hələ üstünə-üstünə də ölərəm. E sən narahat olma, bütün təhlükəsizlik önləmlərini almışıq. Naraz, paraşüt verəsiz yerə düşməyim deyə. Ənə paraşütü al görüm bu dəmir zırhı. Çıx binaya, çəkimlər başlayır indi. Tullan ə canavarım, sən bunu eləyərsən. Oradan demək əsas deyə yönətmənim. E davay tullan, qurtardı, sıra səndədir. Ya Allah, bismillah. Uf, heç aramı hərəkət etdirə bilmirəm. Nə oldu əsə belə? Bilməmiş bilməmiş danışmaya, görmüsən nə oldu? Bütün sümüklərimin namçı qırıldı. Sənin alacağın güvənlik önləmini s***.